və nəsr adamı kimi, həm nəsr, həm nəzm adamı kimi tam həm Felisiyatını, həm Vətəni analiz edib bizə məlumatlandırdınız. Tamam. Ümumiyyətlər arası çox sağ olun. Və siz şairlər adına tutundunuz. Bizim məclisimizdə burada Talış gənc şairlər da var. Onların adlarını çəkmək istəyirdim. Onlar Talış ədəbiyyatı üçün son illər çoxlu şeylərin, sevindirlər və çoxlu yuhuq çəkdirlər Talış ədəbiyyatına. Bunlar kimlər? Bunlar bir fəyaz ilk məkanlıdır. Habib Məydansonudur, Rüfət Baxşıydı burada. Burada Fuad Əliyevdir. Yəni, bəlkə bəziləri yaddan çıxartdım, sonra məni qayrıda işləyəm, işləyəməsin. Onca da bu şairlərimiz bizim xalqımızın şeir və bizim xalqımıza bir dəstəkdir. Bizim xalqımızın gələcək cavablarına, gələcək nəsillərə öz şeir dili ilə onlara nəsil edirlər. Və onların xaişləri almışdır. Şairlərdən söz düşmüşkən, elə burada bir şairimiz də var. Həm meyxançımızdır, səhv etmirəmsə, aynı sıranda bir yarışmada qalib gəlmiş. Mən öz beləcələrə baxmıram. Bəli, vali dedik ki, çoxdan panel olur, ona hələ uçmaq lazımdır. Verə vali dedik. Salam, vali dostlar. Salam, hörmətli dostlar. Salam deyirəm hər birinizi. Bu gözəl gündə hər birinizə xeyirxah sağlıqlar arzulayan qabağın Novruz bayramı gəlir. Demək olar ki, günlər yaşayır. Hamınızı səhvimi qəlbini təbrik edirəm. Qıdır, doğuşu məmləkəti, doğuşu milləti, bərəkət bu da. Qıdır, nehir, vəqar. Qıdır, Kama, ne diyeyim ben? Kıdva beni diyeydi meyriban baka, hainiyeti, pahireti, hışmetiyeti bana bu diyeydi baka. İnşallah. Kaldı bizim bu dostların kitaplarına. Ben ilk növbədən Adem Hanım'ı tebrik edirəm. Ona göre tebrik edirəm ki, bayağıdan deyirlər, bu Talış dilində ilk romandı. Çox sevindirici aldı və mən demək istəyirəm ki, Talış xalqının özəlliyi və gözəlliyi ondadır ki, dünya ədəbiyyatının bütün nasirləri, parlayan nasirləri kişilər olur. Məsələn, Viktor Hugo, amma Talış xalqının özəlliyi və gözəlliyi ondadır ki, onun ilk romanını yazan xanımdır. Eşq olsun. Və Vüqar qardaşım, təbrik edirəm səni. Vüqarın bu az müddətdə bir neçə kitabı işimizi görüb. İnşallah davamlı olsun. Və bizim dostlarımızın hamısını arzulayıram ki, belə yazıcılığının başların qatsınlar və başqa işlərlə məşğul olmasınlar. Vüqarın qəzəlləri haqqında mən bir iki söz demək istəyirəm. Heca şeiri ədəbiyyatda çoxdur, yəni heca şeiri bəzən həddən artıq yazılır. Amma əruz elə bir şeydir ki, onu çox adam yaza bilmir. Azərbaycanın, məsələn, xalq şairlərinin əksəriyyəti və əruz haqqında dərin bilgiyə malik olmurlar. Bu qarın bir qəzəli var, deyil, getməzdi vətən əldən, övladları xam oldu, ta qeyrətini gördü, düşmənləri ram oldu. Yanmışdı başı üstə hürriyyətinin Şami, bilməm necə kim gəldi, kim getdi, haram oldu. Yanmışdı başı üstə hürriyyətinin şamı, bilməm necə kim gəldi, getdi, o haram oldu. Bu, əruz bəzinin bu bəhridir, o olar ki, Azərbaycan ədəbiyyatında çox az işlənə bir bəhridir. Elə ən çox Azərbaycan ədəbiyyatında son 20-ci əsrdə qəzəl yazan Əliyə layiq olub, onun bu bəhərdə bir dənə şeiri var. Leyla'ya deyən lazım, məzmuna deyən lazım, ey aşiqi bitarə, Leyla'da nə kahin var, qoysun səni avara. Yəni, bu qədər bu az müddətdə ərzu belə mənimsəyib və bu çətin bəhərdə belə bir şeir yazıb, onun istedadının böyüklüyündən, müqəddindən xəbər verir.
ve onun vəsliyə yetən qarğa olur, sar olur, müsəri bəhərindədir. Bu bəhərdə ildə yəni ola bilər ki, məsələn, amma əruz vəzinin hər bəhərində bir şeir yaratmaq böyük bir istedad tələb edir. Bu heç kimə asan gəlməsin. Təbrik edirəm bu vəsəni. Və bunların talış dilində yazdığı Xolay bəy, Harbi və Avlud, Bəmən o doğ vətəni, Əmə pərqonda bəçəksə, bəmən o çoğu vətəni. Bəbəçək, vur bir qədi, harbi və avlud qızını, saldın ləzzət əvi, ən şinə saldın vətəni. Talış dilində, Talış dilində, Əruzədə, Jigo, qəzəl qalışdı, çəkinə qoyun, həqiqəti, nübutu lazımı, Və bu qarı təbrikardan əl yola üstadım ki, Əli Nasiri ki, Xan Elmanlı ki və Veodanın hesli çəmə ədəbiyyatı da əncək Kamil. Xıdıqovun bərəkətli da, Xıdıqovun can sağlığı da, Xıdıqovun iyi? Evet. Çok sağ ol, Xalil Ağabeyim. Biz ümumiyyətlə belə planlaşdırmışdıq, belə ümumiyyətli müəllimlərimiz danışanda demişdik ki, biz tədbiri 3 hissəyə biləcəyik, 4 hissəyə bir hissədə atılmalıdır, ümumiyyətlə 3 hissəyə biləcəyik. Nədənsə gördünüz ki, bizim tanış şairlərimiz, tanış tədbiriyyət şəxsiyyətləri ürəklər orada doludur ki, təkcə dönüşə haqqı danışırlar, mütləq zətin haqqı danışırlar, mütləq hissədə atılmalışırlar və Hamısı, ürəklərlə keçir, hamısı burada deyilər. O cürə biz keçirik Novruz Bayramı haqqında mövzuya. Amma bu keçirlə heç bir ürəklə artıq önəmi yoxdur. Biz mövzumuz Novruz Bayramı haqqında olacaq, burada Novruz Bayramı haqqında danışacaq. Amma təbii ki, Felisiyatı və Vətir haqqında da öz fikirlərini biləcək lazımdır. Və sözü verirəm bizim alimimiz, gözəl insan, çox səmimi insan, Bəxtiyar Üçlə. الزيد مدى نغ زيد رضا بولی رو منشتقدیم کرده که یعنی یاز به ساها در متخصیصیم ام ساها و یولا ساها یعنی که نوز نغ زيد کل کلشبون کلشب زردشتی دینی کمه Əcdadın qədim edin, onunla mı deyəndə əlaqəliyim və yola mövcud ki, bu sahədə ən yola alimin sarışdan dönüyor miqyasdadır. Məndən ki, onun qızı çəkir, orası xanım məsələ. Əbini arxıda internet telefonundan da uçdada, Rusiya qədən ki, azam bu sahədə elə bir mütəxəssisdir. Sırf da, buyurdum ki, bu Azərbaycan da həmən ki, ən mühtəşəm şəhid əvində mən. Kimi səbəbkar şəmə dıqların müpirəsdə tanımışdır. Aytan xanım ilə Qüqar Mirzazadə. Azərbaycanın kitabını nomununu da yanaşı. Qutdam ki, şəmə mənəviyyəti qayə icri kimi nomundur. Əgər Aytan xanım xəbəs edə bilir ki, şəmə dəli sədu çiçi, Qüqar bu da vətəni. Mən pəxilətim gördü bə odamın ki, əvən ki, Aydan xanımı Raman Şünhanda uşanqı bədə qılbili cəhşək edə bin, obrazdan qoyu qəfş edə bin. İşdə qəbahəti və qiqətdən kimi əsərim handani, belə ruhatə vaxtın peydə qardani. Əbi, ancaq çox isib qardam ki, Aydan xanım dışda qiyyəti həyat edə, real həyatda çıxınəyə, şey müsbət obrazdan cəhvoy. Nə ki, Cəmal müəllimi və tüksatı, Ruşinə obraz, Aytan xanım işləmi. Aytan xanımı əsər, yəni roman növüşdü, cəmə ədəbiyyatı, cəmə ədəbiyyatdəni, cəmə ədəbiyyatı tarix edər hadisədir. Çünki ədəbiyyat çox ədəbiyyatı tarix çox. Və çox və tarix edir ki, cəmə 20-ci roman cəmə xanımı növüşdü. Yəni, bir dəmə gələk, zərfətiyyəm bəqəm, gərə də, hikayə də, bə
Bəhrəman ulaşdı, bey oxşuşdur ki, yəni sırf da leytinant bir şanı general gedir. Beləliklə, Aydan xanım leytinant da iki kere de bəh generalatı ulaşdı. Əkəcə, publistik məqalın handa, Uma Zıvni barədə, Turşar xanımın barədə, Bəhvədə əkə qələmi, Qüdrətin bində, əkə qələmi, Brimanın bində. Təbrik edirəm Aydan xanımını. İşte romanı inşallah bağlandım on ve işte obrazın barada azan işte fikrim peşi baktım. Uşan bu kifayet kadar Cemal Merli'ye, Mehdi Merli'ye ve diğer şahsın Seyber Sönkar'da Sıxan Dizimur'la Hesedin var Böşan Sıxan'ın. Az bir şey bilim ki bu mühteşem meclise de Cemal en heşemetine, en vurguna insanın iştiraklardan Xanali Merli'nin Cəmal müəllim, mənim zəhmət üçün peşə qeyd olmağım və digər şəxsim. Yığışəmə ən üstad əzizə şair Əli Nasir. Həmən ki, cəmə ən çüfər üçün tutun da belə Mehdi müəllim, Naciə də Beşən əvunam, mənim bir xoş idi bu mühteşəm şəbədə və əzəmətinə şəbədə ən yola insanla yudamın dəmək yibərdən çamın sadan bilməsi bir xoş bir bəmə. Deminci müəllif Vüqar müəllimin Vüqarı bəli vətən kitabı barədə bəhs edən ümumi çömçü kitabı az Vüqarı şeirin və bələdim ki şeirin az həmişə də həvəs yandan heç təbi şirəvon ləfsə şini zıvan soyay ki harfəlmədə və vətəni məhəbbət hissi başımı dili, başımı ruhu və nezəçə şeirin Əvim Vüqarın şeirin onu ben bilirim. Vüqar, dünyanın təbriklərdən işte inşallah Pencimci kitabı, Pencimina kitabı çəşf edin. İnşallah, inşallah. Cəmə və də bəli, Cəmə əzizə idum edə, nəbzə idum edə, Küləşə alın dəvini. Bu internetdə kifayət qədər materialım da, səhvişlər da səviyyədə də, həyişlə şəhərim da, handa onu. Əgər bunu bir təkrar qatıb gidəniyəm, çəmə ayı umumdakı Nəvzəyi dedə Kəmət Olşu xəlqi həxşvi. Heç bu davada şəvi mi? Ne bu işləmi ki? Ama sən güləşəvi, hələ yidəşəvi ağlın şeydən, deməli, kavansa köşdi şöydən, analim məlim. Ama kolu şöydən, buradan köşdi şöydən. Yani ziddiyyət əsiliyor. Çünki köşdi tamam göz sıxanı. Köşdi tamamilə də zərdişdəti, deməli, ələ qədəri. Yani ki, bu davada şəhid mənim müştədir ki, Aponza yaşadı, Aponza sinədə və zər, deməli, həm mərd bu, həm jəm bu, xanım bu, bu zərdişli qədə, bəçək peşli, bəçək milyona qələ belqabı, yəni ki, bandana da vasıdan ki, bəy, otdan peşli. Avestada şeydə kuşli, amma Tolşu bəy otdanın peşli. Bəli, zamana bəki, Kaundaşın kışlı için peder, ağlın peder için işte ben, mua, yola bua, kışlı için peder için afşın şurada yok. Mirfa Yaziyan'a hiç komentari taşınmıştı ki, şimdi nene ağlın kışlı şöyde, şimdi nene başamın kolu hiç yok mu buna, yani peş, şini şöyde, nene, ey, böyle, demeli süfrem oluyor, ey, dene, çağına, de, afşı gibi kolu da ne yapayım. Deməli, əməsə, yaddaşlarım onda. Ola bilər, əvvəl, kimi maliyyəti izin də niyə? Yəni, izin də bir ki, bax, qullu əbunu. Yəni ki, kışlı, zərbüstəti ələ qədəri, Kəmək xalq hələ əsxani hüfskardır. Deməli, Kəmək xalqi tarix iş, yaddaş iş, möhkəm iş. Az, həm müəllifim təbrik qədəm qədə, həm başma ilə qədə ifadə qədəm ki, canlan şəbbumu bir xoş bir. Həmən ki, şimdi məni bu əzizə idun qoruş təbrik qardan, davancı alamı ki, orcu qardan ki, kəmə həmə qağın da xəyər ucun bulu, xəyər şəvun. Sağ ol. Sağ ol. Bu bağlıqdan başlamışsın, ha? Bu başlamışsın.
Kız da mevzun sana kulumanda gir. Benim mi? Beni el nasıl sere keser güzeli kulumunu senin. Sen bu da kulu hızlı iş oldu yani. Ev kuşa mutlanın soğanı. Gül, manda. Ben nasıl gözüm onları. Akıllı işten bak teşhuri anlaştın mı? Düzgün dedim de. Canım manda şiden yüge kaybede de kulun da manda ben baba fal işten. Çok sağ olun Bahtiyar Mardayım, çok sağ olun El Nasir ve çok sağ olun bu koro söylentini bizim kırdalarız. Çok sağ olun Bahtiyar Mardayım. Her şey. Söz verilir medret sahasında büyük hizmeti olan Feruz Şivahanova. Ve öz kişilerini bilirsin. Her iki kitap hakkında ve mevzu var. Biz o günlüğümde çıkıştık. Umum mevzu edilmiştik kardeş. Ama mektebi dağında vaxtına da. Hemşe edebiyat kitabı verilmişe kaymın. Şimdi ben şair biraz son tercüme alayım ince alayım. Ara diyeyim ki, çeme tarafı çizeyi istiyor yani. Bu yazıyor mu yönet ayıbetçi Mehmet Hüseyin Ali Mehmet Yiğit Numa'yı. Yani çoğu çeme tarafı. Yani Ali sen Nicat diyorsun çeme tarafı. Yani sen Numa'na geldin. Mehmet Hüseyin Ali Numa'yı. Mesela davam da şükür çeme ağlamadın. Çeme coyluğuna da bunu işte kasım neyiz. Bu görsün mermiz var ya. Çeme diyorca oğlu da. Beş obeden kimse çömeci çıkıyor artık o beş eden. Çeme sevince aslında oturdum her düğü düğüteci. Çünkü bu meclis umarım geçin. Tesadüfen bu garibamın alıştı. Ve hemen sağlamatım arzuklarda. Böylece bu turda eserim bana işten. Coydun ise imkan bir hesdi. Sabahın sıfırlarına vaktini. Akarçı kadar kampı derisi. İşten bana işten. Kanalim elime bu te. Tercüme için paydı okan. Redaktorun paydı okan. Tüket güzel iş bu da. Yani ne işte ziyan işini. Ve bana işten alamış bebe. Şey, çukakalım bebeşim be diyorum. Vakt bebe. Şey, belki bu da sahibiye bir şey eser onun bebeşe çamın milleti. Çünkü çamın milleti her cüre alimen bir şey. Dönü seviyeli rahmetli Cavad Cadab otamı bütün eseri seviyede izin derdim. Her bir sahada çamanı çok bir generalın bir şeyin. Yani edebiyat eden inşallah sen böyle de cevabı mı yazdı ki ben nabı şakız bağlı inşallah. İnşallah. İyice ne danışma ne güzeldi tebrikim kardı. Hemen can sağlığım o güzel kardı. Ama da konu ama düz bebin esas can sağlığı. Şairim indi etkiyi kalmış hiç tersi. Hadi bak taşıdan kumak. Ve sağ olun. Söz verildi şair İsrafil Hüseyin Ulan. Hanım selam beyefendi. Çok güzel bir tarafa görüşülüyor. Doğrudan da ben bu kadar çoktan tanımıyorum. Yakın vakitinde kanalım belli ben sayesinde tanımışım. İşindir o. Onun şehirlerinde mektuat alemde okumuşum, tanış olmuşum. Bir kitap okumda işte diyebilirim çünkü okuyandan sonra yayıcı. Şimdi diğeri. Ama şehirlerinde ben çok yani düşündüren ve hususuyla bizim aşağı zonumuz, canlı zonumuz, onun sosyal kaygıları, onun bütün derdi sahip demiyor olan ki bu kitapta, bu şehirlerde demeli ben hissediyorum. Bu da onu gösterir ki Murat doğrudan da öz eline bağlı, vatanına bağlı. Necə ki bu, bütün bunların nəticəsi olaraq vətən kitabı hasıl olur.
parlı bir insandı. Genç Kusile onun bu son illerde yazdığı şiirlerden ben öğrendim. Öğün vatan pembeli ruhu var. Bu genç şairlerimizin son vakitlerinde doğrudan da ben sefede okuyanda gören ki bu dilimize, dalış dilimize. Ben çok uzun istedim, ben şu an. Çağdan baktığım, Turcan baktığım ama... yani gençlerimiz çok... Adamı sevindirir bu adamısı. Yani tanış dilini, bütün geriyetini, onun bütün meziyetlerini ortaya çıkarmak için buluşurlar. Biz hatta bazen çok da ifrata varmamak için onlara bazı meslekler de veririz. Elbette herkesin dili onun için şirindir. Ve şairlerimiz var ki, Azerbaycan dilinde, yani bizim tanış sonrasında, Azerbaycan dilinde o kadar yaşı o mehananı itibariyle bilmesin de, tanış dilinde çok güzel, çok yani insanın yüreğine yakan bir şarkı olacak. Bu adamı sevindiriz. Ve bu günde, şimdi eşittim ki, biz Erdem Hanım doğrudan da bir romanı sürdü. İnşallah onu da okuyarak ikimizi diyerek ama ben doğrudan da çok beğenerek kardeş çok yaşlı değil. Bizim ilk opera yazan kanımız vardı. Yani Şahide Akın da bizim de ilk roman yazan bizimiz Dünler Meydanı'sı. Hamımızın şehri değil, bu tarih değil. Bu kalacak. Bu yazarlarımızın hususuyla ayrı vaxtlarda birleşebilmesek de bu yazarlar sağ olsunlar ki hamımızı cəm edilir, birleşir. Böyle tədbirlər ne kadar çok olsa da yaşar. Yani insanlar bizim tanıyor. Mən birinci dəfə bu mevzun əvvəlisi olmasam da ancaq mənim rəğbətim böyükdür yazanlara. Ədəbiyyata çok böyükdür. Kanan müəllim yaxşı bilir. Ona göre de məni bağlayan belə o cəhətimdir ki indi ən çox mən iş adamında olsam ama iş adamlarla çok oturmağı da bilmiyor. Mesela sen beni ruhen birleştiren, yani bu enerjiyattır. Yaxşı gəzəllərdən, yaxşı şeylerden, həzz aldan varımız da. Şimdi ben üzül istedim, burada ben 20 yıldır bekleyen nasıl tam görmemişim. Şimdi görülen doğrudan dönem biraz da bana pis təsir verir ki onu o şekilde görülen, Allah'ın canı sağ olmasın. Onlar bizim fəxrimizdir, kanali müəllimdir. Əli Nasir Beybevan kimi bizim peşəkar yazanlarımız bizim fəxrimizdir, bizim sərvətimizdir. Mən hamınızı bu bayram münasibətində təbrik edirəm birinci. Sonra bu iki müəllifə də can sağlığı arzu edirəm. Onların yaradıcılığı bununla elə qalmasın, yəni axarlı olsun. Yeni kitablarını çok sağ olun. Tebrik ederim. Hayır, tebriklerim. Sağ olun. Sağ olun. Söz veriyor ki, burada bize teşkilatçılıkta bize destek olan, Zeki Bey'le gelen, hemen bir informasiya desteği gösteren Etno Globus sayfının rehberi Gülnara İnaç Hanım. Teşekkür ederim. Belki de bana teşekkür ederim. Çok sevindim. Çünkü bence de hatırlıkta bu kitap hatırlıkta senle çalışmalıyım da düşünürdüm ki her kitabın tebliğatı daha geniş daha çok bir Azerbaycan'a ve dünya çapılacak bir seviyede çünkü bu tebliğatını yatırtacağım diyor hem içinde Rusça olacak ve Rusya yayına büyük sayfalarda yerleştirilecek. Her bir, hayatımızda başlayan her bir şey bizim şuurumuzun altına geçir ve gittikçe kültür daha değerli ve değerli. Ve bizim gibi ne yarattığımız, yarattığımız ne varsa, bizim hayat değerimiz, bizim danışığımız, bizim hemen o kültürümüzde şuurumuzun altında olan proseslerin neticesidir. Yani biz bir insanın danışığına, hareketine, yarattığına baksak, biz artık onun hansı terbiye aldığını, ne düşündüğünü,
hansı, hayatında hansı sarsıcı veya hoş bir sizler geçtiğini görmüş olalım. Ve her bir kesimde uzunluğu kendim hakkı istiyor. Bak bu her iki kitabı da insanların özünü kendim etme bir formasıdır. Çünkü edebiyatta yazıda bir naradanda bizim bir şeyi. O da insanın ruhu işliyor. Çünkü bizim ne işliyorsa görev adına tırnağıysa medara yazanda ruh işler. Ama ben bir şeye esi yazanda mutlaka ruhu olarak çünkü. Bak bu her iki kitabı da insanların ruhu yaşıyor. Bu insanın ruhuyla değil, özlemle değil, sen ne demek istiyorsun? İnsan bunun ruhu bahsedecek. Ben bu şekilde bir şey giden her ikisini altına bir mesai hazırlamışlar ama güzel olabilir ama ben düşünürüm ki bu kadar da mesai hazırlamışlar. Çünkü insanın yarattığı bir şey özü kaybediyor. Onun yarattığı bir şey her zaman büyüdüğü için karakterin uzmanlığı kendi yolunu yaptığı daha çok güzel bir mağazı dünya şekilde ona yeni bir çalışma alanı bilenler ki ne özünün etnik psikoloji hallarını medeniyetini yapma yetkimekle bu bağlamı daha da zenginleştirdi. Özbekistan'da bir ferdi geçirdiler. Afganistan'da bir ferdi. Nerede bir ferdi geçir, adını bir başka diye çalıştılar. Bir ferdi geçir. Ama bununla o güzel bayramın mahiyetidir. Nuruz bayramı, ışıktır, sevgidir. Dünyaya yeni bir günün açılmasıdır. Bu her bir günümüz ışıkla, sevgiyle dolu olsun. Yüreğimizde Allah sevgisi büyük olsun. Çünkü Allah sevgisi büyük olan insanın yüreğine şer gidebilmez. Çok danışmayacağım. Benim vakt, bitmem başkalarının resamı hususi el işlerinden, hediyesinden başka özlere bir hediyemde var. Nuruz bayramının çok bir hediyesiydi ve kanala kalışım ilgilenirmen iştirak edilmişim ve bence ona da bir sözü ediyor. Dersten, tersten, işten, kavuydanına, bandiko, daştan, ağlamandan, bak işten, kaştan, bak eşten, kumduruna, çıkmadan, şöbokan, hey, no yüze, it olur. Çene avun ve yan bir damet. Aşık bidan, çocuğudan, çamaydan. Yüz sürede dışarıdan çi, hemende. Ama çi yom, çi hıdı ki, it olur. Yürürken, hey, no yüze, it olur. O garmanın, o gardanın, başıca bulun. Sohen, yoğun okamam ve yendi sohen. Ve doğandı, deden, nene, hiç soni. O bizim evde dünyo çıt ola. Şöyle bir kan, hey ne oldu bize, id ola. Ben işte kendilerde verim. Bu benim her işlerimdi ve bunların da çokun bir parçasını unuturam. Kursuz olarak bunlar hazırlandı. Çok sağ olun Zinar Hanım. Bir gün mesela ne oldu böyle Zinar Hanım? Nasıl çalışılamışlar? Bir şey değil ki, ümmetle insanın zatında hamımız hava, hava, adem yollamıştır. Ve hamımız neyindir danışmıştır. Sonra da insanlar bunların bundan başlarına başlamalar. Size de biz de ben geçen psikoloji öğrenmem diye. Ve fark etme bildiğim için. Ne yapıyorsun artık? Ne yapıyorsun? Ne yapıyorsun? Ne yapıyorsun?
Yine de eğer hangisi bir durumun kalmışlarsa onları da bakıştırdım. Ama çok yürekten sinir sıkı okudum. Hemen an özümü bir tavır hissederek okudum ama çok dua ediyorum. Çok sağ olun. Sağ olun. Ben şöyle desem bir harçlı dışına, bugün bizim meclisimizde Okudaya'ya taşlık koyulduğu Samur Madalya Merkezi'nin yağcılarından biri, demeli Hayş Eren Ege'l Yahmi'de, Talabet Kerimova. Orada oturdu, sahne ne yok? Ben özür dilerim, hiç ben başka tebrik ediyorum. Siz benim cevabımı ezgi dilinde yazmışsınız, ben başa düşmedim. Her gün siz tanış şey yazmışsınız, ben başa düşmedim. Sağ olun, sağ olun. Hazır mı? Devam edebilir miyim? Evet. Çok sağ olun. Bir daha istirahat edeyim. Nezgi kaldığını almışlarım buradan. Nezgiler bizim en yakın kardeşlerimizden biri. Hazırlandı. Ümmet Azam'ın hans kaldırmışlar kardeşler. Ama nezgilerle bile doğmalarımız biraz çok. Yemin ile Sedia Hanım'ın da vermek istedim. Söz vermek istedim de Sedia Hanım'a öz kişilerini tutuyoruz. Onlar da daha başlarında, biz de daha başlarında. Yüksek sergisinin şahidiyim. Defalarla iştirak etmişim sizin tedbirlerinizde. Ümumiyyətlə bilirsiniz, tanış xalqı bizim Azərbaycanın deməli, ən qədim xalqlarından biridir. Öz xüsusi mədəniyyəti olan, öz gözəl etnografiyası olan, zəngin mədəniyyəti, zəngin incəsənəti olan bir xalqdır. Və xalqın da əsas göstəricisi onun kitablarıdır. Kitabları ərsiyə çatdıran insanlardır. Mən üzr istəyirəm. Mən sadəcə bilmirəm hansı kitabın təqdimatına. İki dənə kitabın, bu kitablar əvvəlcədən bizdə olmadığına görə danışmaq biraz çətindir. Amma mən yanımda çox gözəl bir şair, sizin Talış xalqın gözəl şairi və mən Talış xalqının ümumiyyətlə poeziyasının qurbunlarından biriyəm. Və çox təəssüflənirəm ki, son vaxtlar tanış dilində bizdə Azərbaycanda o qədər də çox nəşrlər yoxdur. Amma siz o boşluğu doldurmağa çalışırsınız. Çox gözəl təşəbbüsdür. Mən bunu tanış dilini inkişaf etdirmək, Azərbaycan dilini inkişaf etdirmək deməkdir. Azərbaycan mədəniyyətini inkişaf etdirmək deməkdir. Mən öz sevincimi bu gözəl məclisi bölüşdürmək istəyirəm. Bu dəqiqə biz bir balaca kitabın siqnalmasını götürdük. Təəssüf ki, onu gətirmədim. Biz 5 ildən bəri bir lügət üzərində işləyirdik. Ləzgi Azərbaycan dili lügəti. 70 min lügət vahidindən ibarət bir lügət üzərində həmkarım Müzəffər Məmmədovla bərabər çalışmışıq. Və bu xəbəri işləyəndə akademiyadakı mənim Azərbaycanlı həmkarlarım və ölümdə təbrik edirlər. Dedilər ki, siz heç ləzgi xalqına xidmət eləmədiniz. Siz Azərbaycan xalqına xidmət çünki siz ləzgi Azərbaycan bilgə lügətini hazırlamışsınız. Və mən bunu çox dəyərləndirirəm. Mən də ona dedim ki, siz bu dəyərli sözlərinizi yəqin ki, bizim təqdimat mərasimində bildirərsiniz. Və mən arzu edərdim ki, elə gün gəlsin ki, Talış Azərbaycan böyük sözlük. Bizim kiçik sözlüklər var. Sizin görkəmli şəxsiyyətləriniz o lügətləri ərsəyə çatdırdılar. Amma mən arzu edərdim ki, həmin həcədə bizim lügətimiz 800 səhifədən ibarət lügətdir və Azərbaycanda ilk təcrübədir. Bizim lügətdə Rus ləzgi, ləzgi Rus lügətləri çıxıb Dağıstanda, amma Azərbaycanda ilk təcrübədir. Biz bunu təşkil edirik. Arzu edirəm ki, çünki bilirsiniz, hər xalqın tarixini açar, o xalqın dilidir. Elə sirlər var, tarixin elə sirləri var ki, onlara yalnız konkret xalqın etnografiyası ilə, konkret xalqın tarixi ilə, konkret xalqın etnik
şeyi ilə cavab vermək olar. Bu mənada mən yenə də sözümü siz bu gözəl kitabın üstündə gətirirəm. Görkəmi iki kitabında çox gözəldir. Çox şad olaraq. Və bu haqda biz... İnanın ki, içərisi də çox belə dəyərlidir. Mən inanıram. Mən zövqümə. Çünki mən sizin ağ qəlminizi oxumuşam. Bütün povestlərinizi, romanını. Mən yayda mənim stolusu kitabım idi. Siz nə qədər zövqlü yazıçısınızsa, bax, çox gənc yazar Ayten xanım da bax, bax sizə gələcək. Mən həmişə sizin ümrə gəlir. Çox gözəl, mən təbrik edirəm bu gözəl kitabı. Mən Samur qəzetinin redaktoruyam, bizim qəzetinin nəşr olunur. Və yadımdadır ki, tədbirlərdən birində Mehdi bəy müəllim çox gözəl bir söz dedi. Təəssüf ki, mən qəzetsiz də gəldim. Belə gözəl bir söz işlətdi ki, Samur qəzeti bir xalçaya bənzəyir. Yəni, öz zövqü, öz tərtibatı, öz mövzulara yanaşma üsulunu çox gözəl. Mən sizə söz verirəm ki, bu gözəl məclisinizdən yazıyla həmin qəzetə çıxış edəcəm. Bu kitablar haqqında ilk məlumatı bizim oxucularımıza verəcəm. Uğurlar arzu edirəm. Çox sağ olun. Sizdən bir xahişim var. Öz doğma nəsib edinizsə, tanış xalqını bu iki kitabın çıxmasını təbrik edirəm. Baxars xəyal. Ve Rusya'da da yer mühendikten açıyor. Kısa közülü ki var, Çehi Agal Pınar kalabısı var. İdlan Çehi kitabına takrar. Köşehre bize takrar. Çok sağ olun, Dünya Tanrısı. Hemen Nazif Halkı tabirik bu kadar var. Ve buna... Ve buna getirdik. Şu an bu kadar. Nazif Lajı qaldı. Əmənə Lajı qaldı. Çin nümayəndir, çin şairdir, çin qınırışlarımızdır. Təbrik qardamım və ona arzu qardamım ki, gənc köçmə əsəmi qınırışı əməni şox. Biz də Lajı qaldını təbrik edirik və Lajı qaldını ki, bunları arzu edirik və onu həmin qaldını Lajı qaldını yeni əsərləri çıxsın, romanları çıxsın və ədələt inşaat edəsin. Çox sağ olun, Sida. Sədiqət xanım Samur dəstəndən danışdı. Dəstək qaldığımız Samur dəstəni varsa, tanış qaldığında Qoğuşun Sədi dəstəni var. Həlif. Və həmin Qoğuşun Sədi dəstəni də Rafi Cəvuddur və Rafi Cəvud həm də Qoğuş Mədiyyət Mərkəzinin sədridir. Və ümumiyyətlə gənclərə böyük dəstək olub və yenə də təkrar olaraq bilmək istəyir ki, bu əksiz. Çoxdur, hamısı gəncləri meydan çıxarlamadan birində mən siz budur. Xaric edəm, siz Rafiq müəllimi alışlayarsınız. Söz vermək istəyirəm. Məhdi şimdi, Rafiq müəllim özün xaici ilə danışmaq istəmədi və söz edir, çalışmaq gənclərinə və biz belə bir konu üçün Novruz mənələsində biz gənclər və tanış dilində film var, onun haqqında biz danışacağız. Tanış gənclərindən şairlərimiz Mir Bəyaz, Mekani, burada iştirakçıdır, Siyasi Abi, Rüfət Baxşi və s. İlk öncə Mir Bəyaz iştirakçıdır, qısa olaraq özü gənclərdir, fikirlərimiz. Bunun maşını olmuşdur. Abdalla, rejim nasibətinə necənə tərkib qazanın hal olmanın namizə edini var. Valla, səxal deyil, həm vaxt qalmıyor, həmən tiqə canlar atıq. Azala, işte səxalın başarı var, şimdən şirin qarıdır, ütoni qırıl, başqa həm başqa qırıl. Hala ünit əqəs olacaq, hadi ki, alaq, oşu qalmıyor, hala çox səndənim, hala şeydaçı çox səndənim. Bu canlı Rehun Salaycana olan Polisi Ədəbiyyatı tarixədə və İngilab Işqazmı o Ədəbiyyat təhlilətən ilk şey nümuşdə əsəriyyət qədəməkdir çox azan qələ əhamdır o İngilabənin ki ruh qonca əsəri təhsil ıslanıdır çünki Mehdiyyə, Mehdiyyə, Cavar
Ömürden çama alacak bu çama, bandizla, buzlar dövizler zorunda. Vardığına kibrottan ki, Tolşi Cemal'ın hoşlandığı, Tolşi Şahir'in hoşlandığı, Ömer Atam'ın çama, Eri Şahir. Hanani Tolar, çama, Hakı Şahir, Tolşi Dur, Halim Masikistor, Allah Müdik Bayramı, Cemal, Arazlayan, Kö Şahir. Bu, Hazır'ın kıbı çanları kütür peşi ama çanı kütür bir kadar sahibiye Nazmiye Becer Kaydırma kaldı. Çünkü kaldı kaldığımız ise ama kaldığımız mı? Ama bu kadarımız, ama kaçak kadar ürünler ürünü işte sabah, ben bir kadar mancam var, o şey olarak maddi, manevi dostları göre mahsusi olarak başta buradan bizlerce de böyle teşekkür kardeş. Ve bu vakit ki bu çama keşfi var, Azerbaycan Respublika. Bence dostlar ki ne çama kitabın bu, kitabın bu, kitabın bu, kitabın bu, kitabın bu, kitabın bu. Peşi, kanalıma onu da yapacak ki şimdi tercüme etti mi zaten, tercüme etti mi zaten. Aslında Türkiye bulmuştu ama, Türkiye ile Tolşim almıştı ama. Kali bazı bizim kanal mütehessislerden mütehessiz olarak diyor ki, Mazeretim, tavuk şirinde çok yazdım aralığında, tavuk şirinde biraz pişirtme demedi, beni yapar, beni ayırlatır mı aralığında. Bu kökünden sert fikirdi. Mesela şimdi Elmasin derdinde tavuk riskini bir asimilasyona maruz olan bir ama dili olmasaydı, o yüzden yoksa, manatlar olmasaydı, o derdi olmasaydı. Bugün Elmasin neler yaratmamıştı, Rabbim Hocam dedi diyeyim. Bugün Elmasin bu vaziyette olmazdı. Nermasini Hazretleri oturma salam, gamgin, bu raboyla, kaharla, kilavını oturak diyor. Tüm kâler can yıkıldı burası. Allah ona şafa versin. Amin. Ben bana dedim ki, ev şahidim. Bizi de böyle tahri adlar var, bir aramızda büyüler de bütünlerle büyüler dedim. Ev şahidim, ahri şahidim. Ben istedim bu kardeşimize. Bir vatandaş şahit demek istedim, Tavuş Çoğun'un vatandaş şahit. Mesela bu niye var? Gençlerimizden kim isteyelim danışma? Çünkü bizim vaktimiz çok azdır. Çünkü biz akırda çalıştığımda film göstermeliyiz. Kim isteyip buyursun. Rıfat kardeşimiz danışmak istiyor. Rıfat bakıyor bizim genç şairlerimizden.